Assalamu alaykum və rahmetullah. Dəyərli izləyicilər, bu gün ən təməl məsələ olan Allahın varlığını isbat etməklə mövzuyə başlayacağıq. Beləliklə də digər mövzulara keçid etmək üçün lazım olan təməli formalaşdırmış olacağıq. İlk öncə bu sualla cavab verək. Bizə Allahın varlığını göstərən şey nədir? Cavab fitrət və ağıl. O zaman başlanğıc olaraq fitri dəlillərdən danışaq. Fitrət nədir? Bu kəlməni tez-tez eşidirik. Bununla nə nəzərdə tutulur və fitrət Allahın varlığını necə isbat edir? Fitrət insanın təbiətində mövcud olan qüvvələr və instinktlərdir. İnsan böyüdükcə və ətraf aləmlə münasibətə keçdikcə fitrət də öz təsirini göstərir. İlk olaraq Süd əmldiyi zaman anasının sinəsinə yönəlməklə başlayır. Sonra da həqiqətlərə və gözəl əxlaqa yönəlməsi ilə davam edir. İnsanın fitrəti kompüterlərin əməliyyat sisteminə bənzədilə bilər. Bu əməliyyat sisteminin və ya fitrətin bir sıra ünsürləri vardır. Hansı ki, bu ünsürlər mükəmməl bir insanın ortaya çıxması üçün öz aralarında uzlaşıb yardımlaşırlar. Allahutaalənin bu dedikləri haqqında biraz düşünün. Həqiqətən biz insanı ən gözəl surətdə yaratdıq. Burdakı ən gözəl surət də insanın yaradılışındakı qayəni həyata keçirmək üçün gərəkli olan fitri ünsürləri əhatə edir. Allahın Musa'nın alayhissalam dili ilə bizlərə bildirdiyi bu sözlərdən də bunu başa düşmək olar. Musa dedi: "Rəbbimiz hər şeyə öz xilqətini verən, sonra da ona doğru yolu göstərəndir." Yol göstərdiklərindən biri də şübhəsiz ki insandır. Allah insanı ən gözəl surətdə yaratdı və onu fitrət ilə indi sayacağımız şeylərə yönləndirdi. 1. Bir, Fitrətlə birlikdə insana özünü və bu kainatı idarə edən bir yaradan olduğuna təsdiq etmə imkanını, bu yaradana ehtiyacı olduğu şuurunu və çətinlik anında ona sığınma hissini verdi ki, rasionall aksiomlar tərtib edəcək bir fitrəti insana verdi ki, insan bununla Yaradanının sözlərini və onun qarşısında olan məsuliyyətinə anlasın. 3. Yaradanının əmrlərini araşdırmağa və onlara əməl etməyə təşviq edən, varlığının qayəsi, ölümdən sonrakı ağibəti haqqında suallar verməyə yönəltdi. 4. Insana xeyri, ədaləti, doğruluğu sevmək, şəhr, zülm və fəsaddan nifrət etmək kimi əxlaqi yönləndirmələr etdi. Bütün onlar Yaradanın şəriə əmrləri ilə uyğunluq çərçivəsində olduğundan insan bunlara meyl edir və bunları sevir. 5. Yaradan itaat ya da üsyan etmək ilə bağlı insana əməllərində seçim etmək səlahiyyəti verərək onu azad iradəsini istifadə etmək duyğusu ilə yönləndirdi. Biz ona iki yol göstərdik. 6. İnsan dünyada yaşadığı müddətçə doğru düzgün yaşamaq üçün gərəkli olan daxili instinktlərlə təmin edilmişdir. Analıq instinkti və ya sağ qalmaq instinkti kimi. Fitrətlə bağlı verdiyimiz bu geniş tərifin bir bənzərini İbn Əşurun Ət-Təhrir və Tənvir adlı əsərində. Həqiqətən, biz insanı ən gözəl surətdə yaratdıq ayəsinə verdiyi təfsirdə də görə bilərsiniz. Bütün bu ünsürlər bir qaya uğrunda çalışan mükəmməl bir insanın ortaya çıxması üçün bir-birləri ilə möhtəşəm bir şəkildə harmoniyada olan fitrət zəncirinin halqalarıdır. Bu həyat yolunda insanın fitrətinin üzərinə örtən bir sıra şeylər ortaya çıxa bilər. İnsan da fitrətinə qalib gəlməyə çalışıb qulaqlarını fitrətin səsinə bağlaya bilər. Hətta fitrəti ilə sıxışdıra bilər ki, onu yox edər və bir daha dərinliklərdən gələn bu səsi eşitməz. Ancaq bütün bunlar bu insanın fitrətini yox etməyə çalışmadan öncə bir fitrətinin olduğu həqiqətini dəyişməz. Fitrət zaman-zaman bu insana hücum etməyə davam edir. Üstünü örtmüş ölü torpağı silkləyib tökməyə çalışır. Bu səbəbdən ötürü fitrət atestləri üçün izah edilməsi çox çətin bir məsələdir. Təsadüfi Biokimyəvi reaksiyalarla izah edilə bilməyəcək bir fitrət üçün elmə və iradəyə sahib olan xarici bir qüvvə zərurəti vardır. Atestlər sanki deyir, bu kompüter tamamilə bir təsadüf nəticəsində ortaya çıxmışdır. Ehtiyat hissələri heç bir dizayner tərəfindən dizayn və montaj edilməmişdir. Bütün onlar sadəcə və sadəcə xaosik və güclü bir külək tərəfindən ortaya çıxmışdır. Kompüter işə salırıq, ancaq bir dəqiqə. Tam şəkildə işlək olan əməliyyat sistemi və proqramlar Bütün bunların hər biri bir məqsəd üçün dizayn edilmişdir. Bu proqramların mövcudluğunu necə izah edəcəksiniz, ey attestlər? Kompüterin fiziki hissələri ilə bağlı dediyiniz möhtəşəm yalana inandıq desək belə, bu kompüterdə olan proqram təminatının mövcudluğunu necə izah edəcəksiniz? Biokimyəvi reaksiyalar, təsadüfi mutasiyalar və təbiət seçmə. Bunların bir insana həyat verə bilməyəcəyi faktını Göz ard etsək belə, necə ola bilər ki, təsadüfi şuursuz proseslər insanın ruhunda və düşüncəsində olan bu fitrət sistemini yarada bilər? Və hər yeni doğulan insanda bu sistemin tamamilə eynisinin də yaranmasını necə izah edəcəksiniz? Britaniyalı atesta və filosof Tomas Nagel, Düşüncə və Kosmos. Nə üçün materialist neo-darvinist təbiət konsepti tamamilə yanlışdır adlı məşhur əsərində fitrətlə bağlı bu paradoksa toxunmuşdur. Kitabda Darwinist materializmin cavab verə bilmədiyi üç təməl məsələyə toxunulur. Şuur, zehin və dəyərlər. Buna baxmayaraq bu insan yenə də ateist olaraq da qaldı. Bəs ateistlər qeyd olunan bu problemə necə yanaşdılar? Onların bir qismi iddia etdi ki, insanda bu cür fitri şeylər yoxdur. Doğularkən insan bunlara sahib olmur. Bunlar onun yetişdirilməsinin və ətraf mühitin təsirlərindən qaynaqlanır. Digər bir qrup atest isə fitrətin varlığını qəbul etsə də, buna materialist bir açıqlama gətirməyə çalışdılar. Ancaq hər iki tərəf də özlərində çaşqınlıq, ziddiyyət və absurdluğun içinə atmaqdan başqa heç nə etmədi. Bunlar haqqında danışacağıq inşallah. Biz bu videoda ümumi bir şəkildə fitrət və atestlərin fitrəti izah etməyə çalışarkən düşdükləri dilemm haqqında danışdıq. Növbəti episodlarda fitrətlə bağlı atestlərin verdiyi açıqlamaları daha dərindən öyrənəcəyik. Bundan sonra da artıq siz qəlbiniz rahat bir şəkildə deyə biləcəksiniz. Bizi buna qovuşdıran Allah həm də olsun. Əgər Allah bizə hidayət etməsəydi, biz özümüz doğru yola yönələ bilməzdik. Allahın varlığının fitrətdəki dəlilləri ilə bağlı bu videonu hazırlayarkən Abdullah Əl-Uceyrinin yazmış olduğu Şumeynəhər adlı kitabından faydalanmışam. Növbəti episodda insanın fitrətindəki dinə meylilikdən, dindarlıqdan danışacağam inşallah. Bizi izləməyə davam edin. Assalamu alaykum və rahmetullah.